Bürclərin 21 dekabr üçün ən düz pul proqnozu. Qoç, gözlənilməz xərclər çıxa bilər, amma günün sonunda balans qorunur. Riskli alışlardan uzaq dur. Boğa, pul baxımından günün ən şanslılarındansan. Gəlir artımı, bonus və ya borcun qaytarılması mümkündür. Əkizlər, kiçik amma sevindirici qazanc var. Al, sat və danışıqlardan pul gələ bilər. Xərçəng, pul yavaş gəlir, amma stabil qalır. Ev və ailə ilə bağlı xərclərə diqqət et. Şir, işlə bağlı pul təklifi və ya əlavə qazanc şansı var. Öz dəyərini ucuz satma. Qız, pul planlaşması uğurlu alınır. Köhnə borc bağlana və ya gözlənilən ödəniş gələ bilər. Tərəzi, pul gedir gəlir, amma peşman etməyəcək. Gözəllik və özünə yatırım xeyir verəcək. Əqrəb, böyük pul enerjisi aktivdir. Gözlənilməz gəlir, miras və ya gizli qazanc mümkündür. Oxatan, şanslı gündür. Yeni layihə və ya təklif gələcəkdə ciddi qazanc gətirə bilər. Oğlaq, zəhmətinin bəhrəsini almağa başlayırsan. Maaş artımı və ya işdə pul mövzusu açılır. Dolça, qeyri-adi mənbədən pul gələ bilər. Texnologiya və internetlə bağlı işlər uğurludur. Balıq, pul axını zəif deyil, amma xərclər arta bilər. Emosional alışlardan çəkin.